ATV Xəbərə baxırsınız. Ölkəmizin qədim yaşayış məskənlərindən biri olan İsmayıllı rayonunun Baskal qəsəbəsi tarixinin ən parlaq səhifəsini yaşayır desək, yanılmarıq. Qədim Baskal artıq sürətlə ölkəmizin turizm mərkəzlərindən birinə çevrilməkdədir. Burada turizm infrastrukturu yenidən qurulur, turistlər üçün müasir dövrün tələblərinə cavab verən imkanlar yaradılır. Dövlət Turizm Agentliyi tərəfindən yenidən qurma və bərpa işlərinin aparıldığı Baskal Dövlət Tarixi Mədəniyyət Qoruğuna media tur təşkil olunub. Media nümayəndələri Baskal Dövlət Tarixi Mədəniyyət ərazisində başladılan təmir, bərpa, konservasiya və yenidən qurma işləri haqqında məlumatlandırılıb. Burada aparılan etnografik elmi tarixi araşdırmalar nəticəsində Baskalın tarixi dərindən tədqiq edilib və qoruğun elmi inventar fondu hazırlanıb. Baskalda yaşayan əhalinin son 200 il ərzində məşğuliyyəti, sənətkarlıq nümunələrinin tarixi təkamülü üzə çıxarılıb. Elmi publisistika və mədəni turizm sahələrində istifadə ediləcək çoxsaylı tarixi materiallar əldə olunub. Tarixən Baskalın mərkəzi hesab olunan 8 məhəlləni özündə birləşdirən bazar meydanında da mədəni turizmin inkişafı üçün tarixliyi qoruyub saxlamaq məqsədi ilə bərpa quruculuq və abadlıq işləri aparılıb. Tarixi şəhər olduğuna görə çox məsuliyyətli bir yer idi. Çünki yeni tikili həm onun yeni olduğunu, həm də ətraf tarixi mühitə uyğun olmalı idi. Və bunun üçün biz tikilinin fasadını yerli daşdan, damını isə burada istifadə olunan metal vərəqələrdən layihələndirdik. Baskal orta əsrlərdə ipəkçilik mərkəzlərindən biri olub. Mədəni irsinin isə əsas elementi olan kəlağayın axışları qədimliyi ilə illər keçsə də öz aktuallığını qoruyub saxlayır. Həmçinin bazar meydanında yerləşən 17-ci əsrə aid edilən qədim hamam əsaslı şəkildə bərpa edilib. Hazırda sözü gedən hamam muzey qismində fəaliyyət göstərir. Qoruqda tarixi abidələrlə yanaşı unikal təbiət abidəsi də mövcuddur. Bu dünyada əkilmə tarixi dəqiq bilinən nəhəng gövdəsi və iri kovuşu ilə insanları heyrətləndirən çinar ağacıdır. Sözü gedən ağac 1563-cü ildə əkilib və keçmişdə Baskal cəmaatı tərəfindən Pir Çinar adlandırılaraq müqəddəs hesab edilib. Təbiət abidəsi 2020-ci ildə arxeoloji tədqiqatlar nəticəsində aşkara çıxarılıb. Bizim əsas məqsədimiz o idi ki, burada turizm infrastrukturu yaradılsın. Əsas buranın vizit kartı olan Kəlağayını tam olaraq dirçəltmək fikrimiz vardı. Kəlağayını təkcə satışı yox, onun ipəyinin hətta istehsalı haqqında düşünür ki, onu stimul verək və bunu iş adamları həyata keçirsinlər. Statistik məlumatlara görə hazırda qəsəbədə rəsmi olaraq 1480 nəfər qeydiyyatdadır. Onlardan təxminən 600 nəfəri qoruq ərazisində yaşayır. Baskal qəsəbəsi nadir memarlığı, qədim ipəkçilik, dəmirçilik kimi xalq sənətkarlıq ənənələri və orta əsr şəhərsalma mədəniyyəti ilə Azərbaycanın mədəniyyət tarixində xüsusi əhəmiyyətə malikdir. Baskal tarixi görkəminə qovuşmaqla nəinki yerli əhalinin, həm də turistlərin ən sevimli turizm marşrutuna çevrilməkdədir. Aytaç Babayeva, Fərid Vəliyev, ATV Xəbər.